Deməli, əziz bacılar, tort içində bizə hansı nasatkalardan lazım olacaq? Yəni, gedib alınıb tort lavazımatlardan nabor nasatkaları almayasınız deyə mən sizə bu videoda göstərəcəm ki, hansı nasatkaları alsanız uduzmayacaqsınız və ondan başqa nə göstərməyəcəmsə heç birisini almağa dəyməz. Biz 6 ildir bu işin içindəyik, yəni normaldə tort satmışıq, vəziyyətdən də çıxmışıq və s. Biz 6 ildə cəmi 6 dənə nasatka ilə işləmişik. O nasatkalar hansılardır, onları sizə göstərim. Bax, bu nasatka lazım olur. Əksər 90% tortlarda eyni kant olur. Yarpaq nasatkası və lambet tortlarda o belə qıraqlarda belə gəlir, difarında dekorlar. Bax, bu o nasatkadır. Ot nasatkası. Bununla ot qoyursunuz tortların üzərinə və bir dənə təzə trend tort çıxıb. Otla elə bir ki, bunu belə doldurursunuz. Ortadan qırağa belə gəlirsiniz. Roltuna oxşayan bir tort olur. Maraqlı, düz gül nasatkasıdır. Bönto tortlarda, balaca tortlarda bununla tortun üzərinə güllər qoyursunuz. Gül, bu nasatka. Nasatka ilə roza güllər düzəldirlər kremlə. Bax, bu gülləri qaymaqdan bax bu nasatka ilə düzəldirlər. Vəssalam. Sizə bu işdə lazım olacaq cəmi 5 dənə nasatka. Yəni gedib nabor alıb pulunuzu havaya atmayın. Öyrənin. Görmə aparmayacam ki.